başqa federal nazirlik və idarələrə səlahiyyətləri çərçivəsində bütün lazımı tədbirləri görməyə göstərişi verilir. Bununla yanaşı Amerika Rusiyanın müdafiə sənaye kompleksi ilə əlaqəli olan 33 vəzifəli şəxsini qara siyahıya salıb. Jurnalistlərlə telefon söhbətində Amerika administrasiyasının yüksək rütbəli nümayəndəsi deyib ki, Amerika dövlət katibi Mike Pompeo qadağalar vasitəsilə Amerika düşmənlərinə müqavimət haqqında qanunu çərçivəsində Rusiyanın müdafiə və kəşfiyyat sektorunun maraqları üçün çalışan 33 nəfəri qara siyahıya əlavə edib. Həmçinin Amerika Rusiyaya təzyiqləri artırmaq üçün Çin Mərkəzi Hərbi Şurasının qoşunlarının təlim və təchizat departamentinə qarşı qadağalar tətbiq edib. Qadağalar onun rəhbəri Li Shanfuya da şamil olunub. Biz bu addımı ona görə atdıq ki, Çin 2017-ci ilin dekabrında qadağalar vasitəsilə Amerika düşmənlərinə müqavimət haqqında qanunu qüvvəyə mindikdən sonra Sukhoi şirkətindən 10 qırıcı və məhz Su-35 alıb. Onlar həmçinin cari ilin yanvar ayında bir neçə S-400 sisteminin alışını reallaşdırıblar deyə Amerika administrasiyasının nümayəndəsi bildirib. O qeyd edib ki, sözləşmələr Çin tərəfi ilə hazırda Amerikanın qadağa siyasında olan Rosoboronik Sport arasında aparılıb. Amerikalı mənbə bunlarla yanaşı bəyan edib ki, bu qadağaların son məqsədi Rusiyaya təzyiq göstərmək, pis niyyətli fəaliyyətinə görə onu cəzalandırmaqdır.